Əziz dostlar, Azərbaycan həqiqətlərinin Avropada tanıdılması istiqamətində apardığımız fəaliyyət davam etməkdədir. Bugün Estoniyanın paytaxtı Tallinn şəhərindəyik. Şərqi Avropanın ən böyük elm və təhsil mərkəzlərindən olan Estoniya Milli Kitabxanasına gəlmişik. Məqsədimiz həm kitabxana rəhbərliyi ilə görüşmək, kitabxananın gündəlik iş fəaliyyəti ilə tanış olmaq, həm də Azərbaycan həqiqətlərində özündə əks etdirən və Dağlıq Qarabağla bağlı olan bu ensiklopedik çox dilli kitabı Estoniya Milli Kitabxanasına təqdim etməkdir. İkinci bir hədiyyəmiz isə Azərbaycanlı əsrlərdən bəhs edən Bizi Əsirlikdən Qurtarın adlı kitabdır ki, bunu da Estoniya Milli Kitabxanasına hədiyyə edəcəyik. Bununla Azərbaycan həqiqətlərinin Avropada tanınılması istiqamətində növbəti bir addım atmış olacaq.